İkinci sualımız belədir. Metonimiyanın bir formasıdır. Siz bilirsiniz ki, bədii təsvir vasitələri 5 dənədir. Bunlar epitet, təşbib, metonimiya, metafora və simvol. Amma metonimiyanın formalarından biri də sinekdokhadır. Burada litota bədii ifadə vasitəsidir, sarkazm da bədii ifadə vasitəsidir, metafora bədii təsvir vasitəsidir, simvol da bədii təsvir vasitəsidir. Amma məs metonimiyanın bir forması olan sinekdokhadır ki, bu da bədii təsvir vasitələri çərçivəsində öyrənilir.